Gənclərimizin təhsil səviyyəsi və məşğulluğu. Diplomu var, amma savadı yoxdur. Bizdə IQ imtihanı vermir, biz əzbərçilik verir. Yaraşsız bir kadr kimi çıxır və heç yerdə də özünə iş tapa bilmir. Mütəxəssislər niyə iş tapa bilmirlər? Bu qrup imtihanı ləğv olunsun, ixtisaslar üzrə imtihan olunsun. Elə peşə var ki, o lazım olmayacaq. Biz niyə bu kadrı buraxmalıyıq? İş axtaran, iş tapa bilmir. İşsiz qalan gənclərin problemləri elin sözündə. Gələcəkdə sən prokuror olmalısan, diplomunu aldın, tam adalıqla məşğul. Müəllimlərin 70%-ni mən işə götürmərəm. Saat 15:10-da Space Neferində. Düzgün informasiya axını təmin etmək istəyirsə, bunu bir yerdən etməməli. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.